Ulu babasından ona yadigar kalmış garajı galeri olarak istifadə edən Neymət bu günlərdə 1 manatı belə çətinliklə tapmaqdadır. Gedim bu gün də qaleriyaya bir dənə baş çəkim. Görün mənim bu gün klientim olacaq yoxsa yox. Neçə gündür klient zat gəlib eləmir. 5-6 manat pul qazana bilmirəm. Bilmirəm mən bu maşınların ödənişləri necə eləyəcəm. Bladan da götürmüşəm kreditə, aylıq ödənişləri falan hamısı tökülüb qalıb. Nə var o vaxtdan babamdan mənə bir dənə garaj qaldı. Garajın içində tə vermədiyim oqqa qalmadı. Gözlə görüm yavaş-yavaş oturum maşına. Ümid edirəm ki bugün 1-2 dənə klient gələr. Heç olmasa biraz da olsa pul qazana bilərik. Maşınların hamısını mən arendaya verib o formada pul qazanmalıyam. Başqa variantım yoxdur mənim. Gərək mən heç bu şəhərə köçməzdim. Bu şəhərə köçəndən bir qəpik də dalaplata bilməmişəm kişi. Belə olmaz. Güya mən bu şəhərə o vaxtı gəldim ki 5-6 manat pul qazana bilərəm. Ən azından bu şəhərin rəsxodu az olacaq. Heç bir şey qazana bilmirəm. Nə var? Babamdan mənə burdan bir dənə qaraj qalmışdı. Eybi yoxdur. Xeyirlisi. Görək bu gün başımıza nələr gələcək, nələr gəlməyəcək. Onsuz da bir həftədən çoxdur mən bir dənə maşın arendaya verə bilmirəm. Bəlkə bu gün bir dənəsini verə bildim. Burdan bir dənə sol tərəfə, buna bax ki, şəhərdə heç kim qalmır. Gəlib burada obyekt açmışam. Özümü ziyana salmışam. Buna bax, heç kim yoxdur şəhərdə, heç kim yoxdur. Günah məndədir. O vaxt o qaraj mənə qalanda, gərək mən elə bir şey eləməzdim. Gözlə, ver arxaya biraz. Bu Niva travellərdə heç xoşuma gəlmədi. Əvvəlki Nivalar daha yaxşı idi məncə. Dön sol tərəfə. Aha, bu da mənim qalerim. Gözlə görüm. Öz maşınımı saxlayım biraz bu tərəfdə. Bunlara qatmayım. Çünki bunları hamısını arendaya verirəm. Gündəlik 30 manata, 40 manata. İndi kimin nəyə imkanı satırsa. Bu biri maşınların da üstünü bağlamışam. Hamısının motoru başın qoyub yerə. Saxla burada, söndür. Düşə aşağıya. Gözlə görüm, biraz bunların üstünü, başını silim, təmizləyim. Heç olmasa adamlar zatlar gəlib eləyəndə ən azından biraz maşınları təmiz görsünlər. Biraz bu maşınlar da onları cəlb eləsin. Yoxsa mən burada çətin 1-2 manat pul qazana bilim. Birinci maşınım Vaz 2104-dür, gördüyünüz kimi. Çoxdan alınan maşındır, furqonlu. Bundan əsasən kim yük daşımaq istəyirsə, kiminin ağır işləri falan varsa, onlar gəlib götürürlər. Gündəliyi 30 manatdır qaqaş. 30 manatı ver, götür apar. İkinci maşınımız Lada Niva'mızdır, gördüyünüz kimi. Uza yerlərə, təpəli illərə çıxmaq istəyənlər gəlib rahatlıqla götürə bilərlər. Təkərlərini də təzə dəyişmişəm gördüyünüz kimi. Yəni konkret yerdən yapışır, buraxmır. Sürüşməz zat söhbəti ola bilməz. Gündəliyi 50 manatdır. 50 manatlıq istəyənlər gəlib götürə bilərlər. Əlbəttə ki benzinləridir, salerkasıdır falan nə idisə hamısını özünüz qarşılayırsınız. İkinci maşınımız 99-dur gördüyünüz kimi. 99 ancaq taksi işləri üçün nəzərdə tutulub. Kim taksi işləmək istəyirsə, kim nə bilim adam aparmaq istəyirsə və yaxud da rayonlara zatlar işləmək istəyirsə rahatlıqla gəlib götürə bilər. Gündəliyi 25 manatdır. Çox belə pul tələb eləmirəm. 4-cü maşınımız da dostlar Vaz 2101 markalı maşınımız. Bundan əsasən 65 yaşından yuxarı kişilər gəlir. Gəlir bu maşını götürürlər. İçərisi də saz vəziyyətdədir gözlə. Gördüyünüz kimi içərisi də saz vəziyyətdədir. Bax səsə bax. Görsən. Adama ləzzət edir konkret. Kim istəyir gəlib bunu da götürə bilər rahat şəkildə. Söndür. Çox səs eləməyə ehtiyac yoxdur. Maşınların hamısı tərtəmiz oldu. İndi gözləyək biraz görək kim gəlir, kim gəlmir. Hələlik oturum biraz öz maşınımın içərisində. Bu biri maşınlar dediyim kimi motorları başların qoyub yerə, üstlərini zatlarını bağlamışam, qalıb bu formada. Ümid edirəm ki, bunlardan biraz pul qazandıqca, biraz pul çıxartdıqca bu maşınların arendasını da verərəm. Plus biraz qazanc əldə edəndən sonra da ümid edirəm ki, bu maşınların da hamısının motorlarını dəyişərəm. Gözlə görüm. Otur içəridə. Gözlə görüm bugün bir dənə buradan maşın götürə bilirəm heç olmasa. Yoxsa öz maşınımızla gedib o işləri görsək, həmin dəqiqə biz polisə tutula bilərik. Heç olmasa bu maşınlarla biraz şübhələrdən kənar qalarıq. Gözlə görüm. Kim var ha burada? Kimdir bu maşınlara baxan? Aha bir nəfər gəldi. Gözlə görüm ha. Salaməleykum qardaş, salaməleykum. Bəli, mən baxıram. Buyurun. Nə lazım idi köməkliyə eləyim sizə? Hə, lap yaxşı. Sən baxırsan. Qulaq as mənə. Mənə bir dənə maşın lazımdır. Mən bu maşınla böyük yük aparacağam. Böyük əşyalar aparacam. Yəni ki, biraz motor da yaxşı olsun. Onunla mən istədiyimi daşıya bilim. Mənim üçün problem yaratmasın. Necə bir maşın məsləhət görsən mənə? Burada belə baxıram ki, o qədər salamat maşınlar yoxdur. Vəbsə bunların gündəliyi neçədir? Qardaş, gündəliyi çox baha deyil. Yəni belə deyirsiniz, yəni burada salamat maşın yoxdur falan. Nə daşımaq istəyirsə, gülçün burada maşın var. Vaz 2104. Hər növ yükləri problemsiz dərəcədə daşıya bilən bir maşındır. Plus da üstünə yük qoya bilərsiniz. Həmçində arxa sidenyaları endirib arxasına rahatlıqla istədiyiniz yükü qoya bilərsiniz. Yəni narahat olmayın. Mən sizə bu maşını məsləhət görürəm. Gündəlik də çox baha deyil, 30 manat yəni. 30 manat məncə sizin kimi bir şəxsə çox belə görünə bilməz. İnşallah bu maşını götürər. Heç olmasa 30 manat qazanarıq. Ay kişi, bu nədir? Nə necə? İstədiyim yükü daşıya bilərəm. Baxım görüm ha bunu. Hə, düz deyirsən. Üstünə asanlıqla istədiyim yükü qoya bilərəm. Plus arxa sidenyanı endirib rahat şəkildə istədiyim yükü içinə doldura bilərəm. Gündəlik də düz deyirsən. 30 manat mənim üçün çox böyük bir pul deyil. Çox böyük bir məbləğ deyil. Sən gəl belə elə. Bir həftəlik nə qədər
eləyir. 307 21 210 manat. Götür bu 210 manatı. Bir həftə ərzində məni narahat eləmə. Mən bir həftədən sonra maşını gətirib sənə qaytaracağam. Nə 210 manat? Hə problem deyil, problem deyil. 210 manat lap yaxşı, əla. İstəyirsiniz 2 həftəlik sifariş verin. Mənim üçün lap yaxşı, yəni problem deyil. Gəlin, gəlin sənədləşdirək tez. Tez bunu mən sənədləşdirim. Şükür Allaha ki, bir nəfər gəlib məndən maşın götürdü. Gözlə görüm. İmzalayaq bunu. Buyurun, gəlin imza atın zəhmət olmasa. Hə, gəldim, gəldim. Narahat olma. Ver görüm mənə sənədləri. Hüseyin imzaladım. 210 manat da verdim sənə. Sən sağ, mən salamat. Bir həftədən sonra görüşərik. Açar yəqin ki üstündədir. Gözlə görüm. Xotda görüm ha bunu. Biraz o tərəfə çəkil. Yavaş yavaş yavaş. Aa, maşının yerindən götürülməyi falan əla. Əla vəziyyətdədir. Ümid edirəm ki bu maşınla mən rahat şəkildə işlərimi aşırda bilərəm. Gözlə görüm. Bizim uşaqlar da məni orada gözləyirlər. Məndən maşın gözləyirlər neçə gündür. Yavaş gedək, gedək tez məsələni həll eləyək. Döndər sol tərəfə. Şükür Allaha, şükür. Şükür ki, mən də bir dənə maşın burada verə bildim də, yəni konkret mən neçə gündür burada sıfırla gəlib, sıfırla gedirdim. İndi 210 manat cibimdədir, vecimə deyil. Maşından onsuz da belə baxıram ki, arendaları çox deyil. Yəni mənim banka verəcəyim məbləğ aylıq 100 manatdır. 100 manatı 4 dənə maşına verirdim. Onsuz da bu maşınları kimdir məndən başqa alan? Görsən, mənim ağlım həmişə üstün olub. Mən nemət olaraq bütün bankların hamısını gəzmişdim ki, mənə bir dənə kredit də versinlər. Axırda bir dənə bankı tutdum, sağ olsun, mənə kredit ayırdı. Plus tabların nömrələrini zətdən qoymuşdum. Elif 602, 603, 604. Bayaqca gedəndə 601 idi. Bu da ki, leasingə götürdüyüm maşındı. 77 RF 777. Bu maşını mən ancaq özüm sürürəm. Lada Niva'nın təzə modellərindəndir. Lada Travel'di, çox qəşəng maşındır. Ümid edirəm ki, babamı qürurlandırıram. Babam rəhmətə gedəndə bu qarajı mənə vermişdi ki, buranı istifadə elə bala, istifadə elə ki boş qalmasın. Hə belə, bu gün yaxşı başladıq. Ümid edirəm ki bir dənə də klient gələr. Bir 30-40 manat dollardan qazansam polunu bəsimdir. Hə, deməli belə, məncə artıq bu açıqını çıxartmağın vaxtı gəldi. Yəqin ki o adam məni tanımayacaq. Onsuz da mən bu maşını qara-qura işlər üçün istifadə eləyəcəm. Ver, ver sağ tərəfə. Görüm uşaqlar məni gözləyirlər yoxsa yox. Heç uşaqlar gəlib çıxmayıblar ki bura. Yəqin birazdan gələrlər. Saxlayaq burada gəlsinlər, gedək onlarla bir dənə işimizi həll eləyək, maşınları falan. Hamısını həll eləmişik onsuz da. Bir dənə özümüz qalmışıq. Hə, gedək tez bazar bossun yanına. Boss bizə demişdi ki, bəs sizə maşın tapacam. Bu gün axşam vurğun var. Gedək görək nə məsələdir, nə plancızıb, nə plancızmayıb. Yüngülvari planlarımızı həll eləyək. Gözə görüm mə burdan ev tərəfə dönüm. Rəis də burada olmalıdır onsuz da. Aha, saxlayıb maşını burada. Aha, deyir rəisin özü də burdadır. Gözlə, gözlə, gözlə. Salam əleyküm rəis, salam əleyküm. Dediniz ki, bu gün vurğun var, tez bazar qaça-qaça gəldik bura. Salam əleyküm, salam əleyküm. Xoş gəldiniz, xoş gəldiniz. A bu nə maşında kişi? Üstü zadı meşoqla zadan örtmüsən. Bu nə də? Disklər zadları üstündə. Hardan tapmışsınız ki bu maşını? Gəlin görün bura, gör nə tapmışam sizə. Uşaqlar da nədən tüksünlər də aşağı, işimiz gücümüz var bizim. Belə olmaz da kişi. Hə boss, hə boss, yaxşı, yaxşı. Uşaqlar tez düşün aşağı, tez düşün. Rəis bir dəqiqə beyni sönüb bizə nəsə plan anlatacaq. Nəsə planları var. Durun ayağa, tez gəlin. Gəldilər rəis, gəldilər, narahat olmayın. Ayda, imkan verin, imkan verin. Salam rəis, salam rəis. Gözə görək nə plan anlatacaq bu bizə. Salam əleyküm rəis, salam əleyküm. Tez qaç, tez qaç. Buyur rəis, buyur. Nə istəyirsən bizə başa sal. Bu maşın nədir? Bizim işimiz nədir? Bu gün nələr eləyəcəyik, nələr eləməyəcəyik? Deməli belə uşaqlar, bu günləri böyük bir planı həyata keçirəcəyik uşaqlar. Gördüyünüz kimi Vaz 2104 markalı maşınımız var. Nömrəsi falan bizlik deyil. Bu maşını özüm mən arendaya götürmüşəm. Yəni ki, nə eləsək bu maşınla, nə eləməsək, kameralara düşsə, düşməsə bizim üçün problem deyil. Nə problem olacaqsa qardaş, maşının yiyəsinin baş ağrıyacaq da. Yəni bizlik bir şey deyil. Nə edirik? Bir dənə böyük bank var. Həmən bu bankda milyardlar var. Yəni ki o milyardları bu günləri oğurlayacaq uşaqlar. Hamınız oturursunuz maşına, nə ləvazimatlar varsa hamısını qoyursunuz buna. Birinci sən, o Vaz 2101-i, bilmirəm indi nömrəsi adda yoxdur. Üstə nə yazıb? Tail TV-lə, ay bu nədir kişi? Bunu yığışdır. Nəysə, bu maşını aparıb belə yerə qoyursan ki, bu maşın bizim B planımız olur. Yəni bu maşından biz gedib hansısa bir bankdan nəsə fırladıb elədikdə arxamızda polis əsgəri düşsə, bu maşını atıb ona minib getməli. Yəni B planı. B planı həmişə olmalıdır ki, biz rahatlıqla hərəkət eləyə bilək şəhərdə uşaqlar. Yadınızda saxlayın. Mən uşaqlıqdan sizə bütün sirlərimi öyrədirəm. Hər bir incəliklərini öyrənin siz də. Yəni ki B planı həmişə olmalıdır. Yaddan çıxartmayın. Yo yo rəis, mən ömür boyu yaddan çıxartmaram. Mən o vaxt
da demişdim ki, sizin kimi rəisimizin olduğuna görə mən çox şadam. Həm B planı, həm C planı, hətta D planı belə olsa, məncə daha yaxşı olar. Yəni düzdür, ağ eləyirəm biraz, amma həmişə ehtiyatı əldən vermək lazım deyil. Deməli bu maşını mən aparacağam indi, bir dənə bizim yerimiz var, ora qoyacağam. Orada gizli qalacaq. Plusda, plusda bizim B planımız olacaq ki, bu maşın bundan qaçanda arxamıza kimsə düşsə, ondan düşüb buna minib qaçaq. Ha ha ha. Ha, biraz özünü ciddi apara kişi. Bu nə səsdir? Bu nə küydü? Ha, davay gedin otur maşına, ha. Davay siz də gedin otur maşına. Bunlara bağa kişi, bunlara üz verdiyincə səsləri zatları dəyişir ha kişi. Mən bilmirəm kimdən işləyim, kimdən işləməyim. Bezmişəm tay bunların əlindən. Gözdə görmə. Adamın da ürəyi gəlmir, bu maşını aparsın, sağsın bostanlığı azada. Bunu sən vidna fasonuna bağa kişi. Ebi yoxdur. Nağaraq da bu gün də belə eləyəcəyik. Çünki bizim böyük bostan, böyük bostan. Əmr gəlib. Bu əmri biz vaxtında icra eləməliyik uşaqlar. Bu əraziyə də birbaşa mən baxdığıma görə əmrin birbaşa mənə gəldiyi aşkardır qardaş, aşkar. Davay tez eləyin, tez eləyin. Davay uşaqlar, davay uşaqlar, tez eləyin biraz daha, tez eləyin. Tez mən oturum bu maşına, yoxsa sən oturursan ya da mən oturacağam, gözlə. Bu bizim deməli B planımız. Xotda ala getmir ki bu a kişi qaldı burada. Xotdanmır sən öl. Xotdanıb getmir maşın. Gözlə görüm. Reis, ay reis, bu maşın xotdanmır. Nətər eləyək? A gözlə görüm, nətər xotdanmır a kişi. Bu maşını sən gətirib nətər çıxartdın bura qədər? Xotdanmağına xotdanı baxı, tərpənmir bu deyirsən? Gözlə görüm ha. A sən öl, buna bax, pedala basıram, basıram. Getmir a kişi. Gözlə görüm ha. Ay yo, bu maşın batdı burada. Nəysə, söndür bunu. Yoxsa indi gedəcək. Aha, xotlandı. Ha, başınız çıxmır. Gətirib burada maşını saxlayırsınız. Gözlə görə ya. Ver arxaya, ver arxaya. Biraz qaz vermək lazımdır, qaz. Özüm mən bunu saxlayım burada. Bunu gizincə verim bu tərəfə. Arada qalsın bu. Bu bizim B planımızdır. Söndür. Bu qalsın burada. Bu 01 ilə bir çox işlər görəcəyik hələ ki. Birinci 04 ilə işimizi qutaraq ondan sonra. Hə uşaqlar, hazırsınız? Davay, davay, doluşun maşına, doluşun. Özüm oturum bir qabaqda. Yaxşı rəis, yaxşı oturduq, oturduq. Uşaqlar tez oturun, tez oturun. Mən də oturum. Yaxşı rəis, yaxşı. Burdan hara oturma kişi mən? Hə, qabaqda da mən oturacağam. Gözlə. Deməli belə uşaqlar, bu günləri indiyənə qədər görəcəyimiz işlərin arasında ən böyük işi görəcəyik. Yəni ki, bu işdə kimlər sağ çıxacaq, kimlər sağ çıxmayacaq, onu mən yalan deyərəm. Böyük bir vurğundur. Bu vurğunda bəzi lərimiz yarı yolda qala bilər. İndən deyirəm, əgər kimsə yarı yolda qalsa, eləsə, biz onu geri qaytara bilməyəcəyik. Bu böyük bir məsələdir. İndən alacağımız qərarları biraz fikirləşin ki, sonra bizim üçün problem yaranmasın. Reis, mən yəni bu qrupun başçısı olaraq, bu uşaqların başçısı olaraq bunlara cavab deyəm, narahat olmayın. Bunların alacağı qərar birbaşa mənim aldığım qərardır. Ona görə heç şeyim yarı yolda qalmaz. Hə, bir dəqiqə dayan ha. Nə yarı yolda qalar, nə yarı yolda qalmaz. Mən sənin rəisin olaraq deyirəm ki, alacağımız qərar ara fikir verin, fikir. Payaton gör inana, mən bunlarla bilmirəm nətər eləyim. Bu cür nə plan qurmuşam, bu cür nə iş düzəltmişəm. Sizin bir dənə görəcəyiniz iş, oradan bir dənə nə deməkdir? Pulları maşının içinə yükləməkdir. Onu da bacara bilmirsinizsə, mənim sizə sözüm yoxdur. Nəysə, biraz sakitçiliyə riayət eləyin. Başım ağrıyır, biraz yolumuz var, düzdür. Amma gedib çatdıracağıq məncə. Az qalmış uşaqlar. Açarlarınızdır, ləvazimatlarınızdır. Hamısını yan-yana saxlayın. Çatırıq uşaq. Birbaşa şəhərə girib, birbaşa həmin yerdə dayanıb pulları yükləməliyik tez içəriyə. Maskalarınızı da taxın indidən. Yaxşı rəis, yaxşı. Nənəmin kalkotkasını gətirmişəm. Keçitmişəm başmana, rahat olma. Ha, nənənin kalkotkasını gətirmişsən. O kişi, bunlarla mən bilmirəm nə qaracam. Sən deməmişdin maska al özünə. Rəis, maska biraz bahalı idi. İmkan yox idi ona görə. Yaxşı, yaxşı, narahat olmayın. Bu işi layiqincə görə bilsək məncə qəşəng pulumuz olacaq bizim. Hazırlaşın, dönən kimi həmən mağazadır. Hazırlaşın. Buradır, buradır. Tez düşün aşağı, tez düşün. Düşdük reis, düşdük, düşdük. Bu nədir? Reis, bura bank deyil, bura balıq mağazasıdır. Bu nədir? Gətirmisən sən bizi bura. Nə balıq mağazası? Davay girin içəri, daşıyın hamısını maşının arxasına. Gözlə görüm, tez verin maşının arxasına ora. Tez eləyin, tez eləyin, vaxtımız yoxdur. Polislər bir dəqiqə tökülüşəcək. Ver, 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 ver. Yalandan dedim, bura bankdır. Eyb yoxdur, qoy həvəslənsinlər biraz. Yaxşı reis, yaxşı, tez-tez yığırıq biz. Sındır buranı, yığ bunun arxasına. Yığ, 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 yığ. Reis yenə öz bildiyini elətdi. Götür, bunu da götür. A, burdan çıxsa, çıxsa 600-700 manat pul çıxacaq da. Ondakı deyəcək ki, nə bilim, ala 300 manat maşına vermişəm. 50 manat, nə bilim, benzinə vermişəm. Axırda ərəmizdə 5 manat pul qalacaq, sən görərsən. Yığ bura, yığ bura. Davay, bəs, dala, bəs. Tez məndə otur maşına. Hə, uşaqlar, yığdız hamısın. Hə, davay, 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 davay. Görüb eləyən olmasın bizi. Hə, elə bilirdiniz ki, gedib həqiqətən bank soyacaq biz. Əslində başımız xarabdır. Bank nədir? Hə, mən sizlə balıq mağazasının gücbayana soyuram. Qaldı ki, gedək bir dənə bank soyaq. Hə, işimizlə məşğul olun, kişi. İndi gedib sataq bu balıqları qəşə
eşek klonusu bir dəqiqə qalxıb, plus da bunların içərisində eşitdiyimə görə ikrazat olur. Həmən bu qara ikradan çıxsa əgər bunların içindən qəşək qiymətə həll eləyib qəşək pulumuzu qazana bilərik. Reis, bunun içindən çıxsa 500 manat pul çıxacaq da, yəni buna görə dəyirdi sizcə? Sakit dur, hə, sakit dur. Uşaqların yanında ağzıma gələn danışsan. Sabah sən olmayanda o uşaqlar məndən necə rəftar eləyəcəklər? Bax gör harda nə danışırsan da. Sən də üz verdikcə ağzıma gələni danışırsan. Yaxşı reis, yaxşı. Uşaqlar qələt eləyirlər birincisi, yəni sizinlə o formada danışırlar. Mən prosesi indi bilirəm də sizinlə olmuşam deyə ona görə. Ha, nəysə çox danışma, düş aşağıya tez elə. Söndür ha bunu. Davay, tükün aşağı tez balıqları həll eləyin. Yavaş yavaş. Mən tez bu maşını aparım, atım ora. O maşını ora atandan sonra o biri maşından gəlməliyəm təzədən bura. Nə oldu deyə bu gün gəldi. Bir dənəsi gəldi sərsəri, maşını götürdü, çıxdı getdi. Gədə qaldıq burada. Bu buna telefona mesaj gəldi ki. Nə? Sizin 10601 nömrəli maşınınız Vaz 2104. Ana mən bunu adama verdiyim deyil sərsəri 210 manata. Axtarışdadır. Təcili sürətdə polisə gəlməyiniz tələb olunur. A nə polis, polisə gəlmək nədir ya kişi? Bu adam mənim başıma oynaşdı deyəsən. Bir həftəlik götürdü. Sən öl deyəsən bu hoqqa verdi. Kimdə bu? Balıq mağazasına girən. Burada bir dənə kiçik sahibkar imiş. Gözə görək. Aha, burada yeri var. Gir içəriyə, gir içəriyə. Aha, bu kimdir gəldi? Ola polislər zətdə tökülüşdülər ha kişi. Salam əleykümə. Neymətsənsən? Qudurmusan ha sən balıq mağazasına girirsən. Oğurluq eləyirsən ha kişi. Dava yığışdır buraların hamısını. Gözə görüm ha. Söndür bunu. Sən burada biz şərait yaradmışıq. Özün üçün arendaya maşın verirsən. Nə bilim ala, pul qazanırsan. İndi gedib girirsən balıq mağazasına. Sən başın qaçıb ha? Salam əleykümə reis. Valla mənim başım qaçmayıb, başım yerində. Dedi. Prosesda ki, mən başa çıxa bilmirəm. Mən Neymət elə bir şey eləməmişəm axı. Səhər-səhər bir nəfər gəldi. Mənə dedi ki, sənin maşınını mən arendəyə götürmək istəyirəm. Mən yazdıq nə bilərdim ki, bu adam gedib balıq oğurlayacaq. Mən də 5-3 manat pul qazanmaq üçün bilmirəm də. İndi onun vəsiqəsinə zadına baxıb eləmədim. Biraz araşdırmadım. Bir həftəlik 210 manatdan ona arendəyə verdim. Valla reis, mənim heç bir günahım yoxdur. Məni başa düşün. Sizin də qəşəng maşınınız var ha, 27 zad. İndi polislərə bundan verirlər. Ə sən kişsən, dəlisən, uzun qulaqsan, nəsən ha? Ha, mən sənə deyirəm ki, sən qudurmusan, gedib balıq oğurlayırsan, sən mənə deyirsən ki, polislərə indi maşından verirlər. Davay otur maşına, davay gedirik bölməyə görək, sən kimsən ha, başı məndən belə danışırsan. Reis, qurbanın olum reis, valla mənim günahım yoxdur, eyb yoxdur, oturaram maşına. Valla mənim başıma gəlməyin iş qalmadı ki, ala, neymət neymət bu qədər də yoxdur, bu maşında nətər olacaq be reis. Hə reis, bu maşında nətər olacaq, gəlib qurt quş deyib eləyir, deyirəm bunlara. Ha, sən kişsən ay bala, mən deyirəm ki sənə, otur maşına, heç nə olan deyil, narahat olma. Sən ona görə narahat ol ki, sən bir dəqiqə 35 il gözləyir ha kişi. Gedib maşını verim sənə ağzına gələnə. İndi sən necə sübut eləyə bilərsən ki, o maşının içərisindəki sən deyildi. Heç bir kameraya düşməmsən, ancaq maşın düşüb. Onların heç birisi də düşməyib kameraya. Ancaq sənin maşının düşüb ki, Neymətin maşını bu günləri girib oranı şumlayıb, balıqları oğurlayıb qaçıb bu formada. Reis, valla mənim günahım yoxdur, eyb yoxdur. Oturun maşına, arxada oturacağım yəqin ki. Ola maşının gözəlliyinə baxırsan. Ha, sən öl bu adamın başı xarabda, uşağın başı xarabda kişi. Kişmisən ha, buna ladadı tapıbsan gətirmisən. Nömrəsinə bax hələ bunun. Gedim görüm nə məsələdir ha bu. Balıqza doğurur bu. İndi gedək görək balıq mağazasında. Mağazanın yiyəsi səni tanıyacaq yoxsa yox? Nice stuff.